biz Xocalı, Xankəndi, Xocavənd və Qaradağ bölgəsinin hazırda Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan digər rayonlarından olan məcburi köçkünlər dünya ictimaiyyətinə bəyan edirik ki, Qarabağ münaqişəsi 2020-ci ildə başa çatsa da, 3 ildir ki, hələ də biz öz şəhər və rayonlarımıza, kəndlərimizə, evlərimizə, yurt yerlərimizə qayıda bilmirik. Ermənistan saxta təbliğat aparır ki, güya həmin bölgələrdə ancaq ermənilər yaşayır. Onlar hətta azərbaycanlıların tarixən həmin ərazilərdə yaşaması faktını belə danırlar. Bu uydurma iddiadır. Biz iki Xocalının, Xankəndinin, Kərkicahanın, Malıbəylinin, Qaradağlının, Meşəlinin, Quşçuların əsil əzəli sakinləri. Biz Ermənistanın Azərbaycana qarşı təcavüz siyasəti nəticəsində böyük faciələr yaşamışıq. Soyqırımlara, kütləvi qırğınlara məruz qalmışıq. Etnik təmizləmələrlə bizim yaddaşımızı da silməyə çalışıblar. Doğmalarımızın qəbirləri dağıdılıb, təhqir olunub. Evlərimiz viran qalıb. Yurt yerlərimizə qondarma adlar qoyulub. Nə qədər insan yurt həsrəti ilə bu dünyadan köçdü. Böyük ağrı, istirab hissi ilə doğma yurt yerlərimizə ancaq foto və videolarda baxırıq. Bir vaxtlar xoşbəxt yaşadığımız ərazilər indi o zonaya çevrilib. Ermənistan ordusunun qalıqları həmin ərazilərdən tamamilə çıxarılmalı. Ermənistanın yaratdığı və hələ də dəstəklədiyi oyuncaq xunta rejiminin tör töküntüləri özünü buraxmalı. Qanunsuz silahlı dəstələr tək silah olunmalıdır. Bu bizim tələbimizdir. Bu, bütün dünya azərbaycanlılarının, bütün Azərbaycanın tələbidir. Azərbaycanın ərazi bütövlüyü bu ilin aprelində Laçında post qurulmaqla tam təmin edilib. Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyevin cəsarətli, düşünülmüş siyasəti bizi bu xoşbəxt günlərə çıxarıb. İndi Qarabağ və Şərqi Zəngəzur cənnətə çevrilir. Evlərinə qayıdan Zəngilan, Laçın, Füzuli, Tərtər sakinlərinin yerə göyə sığmayan sevinci bizi ruhlandırır. Daha da ümidləndirir ki, biz də tezliklə bu böyük qayıdışın tərkib hissəsinə çevrilək. Buna görə də Xocalıda, Xankəndində, Xocavənddə, İndi də bu zonaya çevrilmiş digər ərazilərdə Azərbaycanın suverenliyinin təmin olunmalıdır. Qarabağ bölgəsində yaşayan erməni sakinlərə səslənirik. Siz Azərbaycan bayrağı altında, Azərbaycan konstitusiyası, Azərbaycan qanunları ilə xoşbəxt yaşaya bilərsiniz. Özünüzün, övladlarınızın, gələcək nəsillərinizin taleyini Ermənistanın və onun dəstəklədiyi qanunsuz xunta rejiminin əli ilə zəhərləməyin. Qarabağ sülh, birgə yaşayış, firavanlıq məkanına çevrilməlidir. Bozzona həmişəlik qala bilməz ki, bu dözülməzdir. Biz hələ də evlərimizə qayıda bilmirik. Biz buradan bəyan edirik ki, hər birimiz Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyevə inanırıq. Xocalıya, Xankəndiyə, Xocavəndə, Ağdərəyə qayıdacağımıza inanırıq. 30 ildən çoxdur ki, bir gün də olsun buna inamımız itməyib. Bugünün böyük həsrəti ilə yaşayırıq. Hər il Xocalı soyqırımı Bakıda Ana Harayı abidəsini ziyarət edirik. Biz Xocalı faciəsini həm də Xocalımızda qeyd etmək istəyirik. Xocalı bizi gözləyir. Böyük səbirsizliklə, əziz Xocalı, biz qayıtmışıq deyəcəyimiz günü gözləyirik. Dünya ictimaiyyətinə çağırış edirik ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı addımlara son qoymağı tələb etsin. Bizim də evimizə qayıtmaq hüququmuz təmin edilsin.